Masallı rayonunda boks idman növünün təməlini qoyan, boks üzrə Azərbaycanın əməkdar məşqçisi, SSR idman ustası Həbib Mehdiyevin 70 illik yubileyi qeyd edilib. Yubiley tədbirində idmançılar, təhsil işçiləri, ziyalılar və ictimaiyyət nümayəndələri iştirak ediblər. Tədbiri Ərkivan Xeyriyyə Cəmiyyətinin sədri Cəfər Cəfərov açaraq qonaqları Həbib Mehdiyevin həyat yolu ilə tanış edib, yubileyara Xeyriyyə Cəmiyyətinin fəxri prezidenti Məşhur Qasımovun təbrikini çatdırıb. Gəncliyimin belə deyək, həvəsi olub, təravəti olub ki, istəmişəm boksçu olmaq. İstəmişəm boksçu olmaq. Amma buna bir növbədə ki, qürbət diyarda olan və dünyasını dəyişən doğma əmim Eynullahın böyük bir təsiri olub, mənə dəstəyi olub, mənim ustadım olub. Yəni ki, özü də boksör olub, qürbət diyarda olub. Özbəkistanın paytaxtı Daşkənd şəhərində boksla məşğul olub. Sonra mən də getmişəm, o arzumla bərabər üst-üstə düşüb, bağlılıq o təkan verib. Orada çəkdiyim əziyyəti, əzabı, deyək ki, idmanla məşğul olduğumu burada unutmadım. Canımda zəhmət çəkdiyim, həvəsində olduğum o boksu mən 2010-cu ilə qədər, 11-ci ilə qədər təmannasız olaraq mən kəndimizdə, qəsəbəmizdə məktəblilərlə, gənclərlə, yeniyetmələrlə məşğul oldum. Və şükür Allaha ki, nəticələr də ki, göz qabağındadır. Çıxış edənlər Həbib müəllimin idmanın boks növünün inkişafındakı xidmətlərindən danışıb, ona uzun və sağlam ömür arzulayıblar. Həbib Mehdiyev 70 illik yubileyi münasibətilə Ərkivan Xeyriyyə Cəmiyyəti tərəfindən diplomla təltif edilib. Həbib müəllim böyük həyat yolu keçmişdir. Masallı gülə idmanında necə deyərlər, nöqtəsini qoymuşdur. Boksun inkişafında xidmətləri Həbib müəllimin böyükdür. Bu danılmazdır. Allah elə eləsin ki, onun yetişdirmələri də müəyyən bir yaşda yaşamağından asılı olmayaraq bu idmana köməklik göstərib bu idmanı bir daha yüksəklərə qaldırmaq bu kiçiklərin, bu gənclərin yoludur. Böyüklərdən nümunə olaraq qoy bu yolu davam elətdirsinlər. Həbib müəllimə də necə deyərlər, bütün zəhmətləri nəzərə alıb, bugünkü gündə də 70 yaşında da gümrah, sağlam bir ömür arzu edirik. İlk nəticələrim olub çox, yəni ki, deyək ki, bu. Amma nəticələrin olması Qoşqar Səfərlinin o respublikada yeri götürməsi, zonanı utdu, respublikada yer götürdü. Sonra getdi, yenə də Heydər Əliyev turnirinin qalibi oldu. Sonra Hacızadə Təbriz, yəni ki, Avropa zonanı utdu, respublikaya getdi və respublikanı da udandan sonra Rusiyanın Grozny vilayətində orada demək üçüncü yeri götürdü yeniyetmələr arasında. Altun Mehdiyev, qardaşım oğludur. O bir tövsiyəmlə, məsləhətimlə o boks idman növünü seçdi. Və indi Rusiyada, artıq Rusiya, orada da Moskva çempionatı, onun qalibi olub 2003-cü ildə. 2003-cü ildə qalibi olub, 2003-cü ilin sonunda da demək olar ki, yaz aylarında Rusiyanın çempionu olub. 2000 yenə də bax, yenə də 2005-ci ildə Moskva çempionudur. Hazırlaşır Rusiyanın çempionatına. İnşallah ümid var ki, Avropaya, dünyaya və olimpiyadaya lisenziya qazansın, gələcək döyüşləri parlaq olsun, inkişafı parlaq olsun. Tədbirin fəxri qonaqları sırasında yer alan beynəlxalq dərəcəli idman ustası Elgiz Məmmədov, məşqçi müəllim Qismət Əkbərov və xeyriyyəçi iş adamı Amid İbadov göstərdikləri uğurlu fəaliyyətlərə görə Ərkivan Xeyriyyə Cəmiyyəti tərəfindən təltif ediliblər. Mən də öz növbəmdə Həbib müəllimi təbrik edirəm. Ona uzun ömür, Allahın verdiyi ömrü sağlam və bundan sonra da elə idman sahələrində nəticələr arzu edirəm inşallah. Və Masallı idmanına Masallıya boksu gətirdiyinə görə və bu gün də Masallıda müəyyən boks müəllimi olduğuna görə təşəkkür edirəm Həbib müəllimə və bizim xeyriyyə cəmiyyətinə, başda sən olmaqla, quruzlar olmaqla hamımıza öz minnətdarlığımı bildirirəm ki, heç bir tədbirə, heç bir idman sahəsinə biganə qalmırsınız. Allah bizim bu qrupu da, bizim bu cəmiyyətimizi də uzun ömürlü və xeyirli eləsin. Öz ailəmdə də, yəni yaxın Kərbəlayı Nizaməddin Mehdiyev davamçımdır. Yəni övladlarımdan sonra adaşım var, nəvəm Mehdiyev Həbib. O Bakıda olur, o da orada məşğuldur idmanla, boksla. Vardı, bu silsilə davam eləyir. Ola bilsin bir qədər qismət olsun görək, qismət olsun, yəni mən olsun görmüyor. Amma qaldı bu silsiləni davam eləyənlər var. Həbib müəllim mənim həm valideynim, həm də ki məşqçimdir. Mən atamın gətirdiyi bu sənəti, mənə öyrətdiyi bu sənəti istəyirəm ki, fəxrlə ona layiq şəkildə davam elətdirim. Həbib müəllimin yolu, bəli, günləri layiqincə davam eləyir. İstəyir onun yetişdirdiyi məşqçilər tərəfindən, istəyir onun tələbələri tərəfindən layiqincə davam eləyir. Mən Əlkivan Xeyriyyə Cəmiyyətinə, bunu təşkil eləyənlərə və burada iştirak eləyənlərə təşəkkürümü bildirirəm, minnətdarlığımı bildirirəm. Siz belə ruh verirsiniz. Elə bil ki, sanki deyirsiniz ki, ay müəllim, hələ 70 yaş nədir ki? Yaşamaq lazımdır, inkişaf etdirmək lazımdır. Yəni ki, ruh verirsiniz. Bunun olması gözəldir. Təkcə mən üçün yox, bütün idman müəllimləri üçün, məşqçilər üçün, o cümlədən də gənclər üçün. Bir şey yaddadır. Nə qədər yeniyetmələrə, gənclərə, hər hansı bir idman növündə dəstək olsunuz, bir o qədər də inkişaf olur. Çünki indiki dövrdə neqativ yollar yeniyetmələr üçün çoxdur. Onlar bilmirlər, dərk eləmirlər və o yola gedirlər, uçurumda olurlar. Bizim gələcəyimiz də bizim gənclərimizdədir, yeniyetmələrimizdə. Biz gərək onu qoruyub saxlayaq.